Dostum, minnettarlıq niyə önəmlidir? Minnettarlıq neqativi yox edir. Necə olduğunu göstərim mi? Sabah oyandın və neqativ düşüncələrin var. Bu gün mənim günüm deyil. Özümü yaxşı hiss etmirəm. Çox halsızam. Elə gün olur, o günü tamamilə üzgün oluruq. Bu zaman nə etməli? Bu zaman dayanmalı. Yalnızca bir saniyəlik dayan və ağlından minnettar olacağın hər şeyə keçir. İstədiyin şey deyil. Hal-hazırda sahib olduğun hər şeyi. Çünki bir xeyli şeyə sahibsən. Yalnızca uzun sürədir bunları gözdən keçirib siyahısını çıxarmadın. Evinin olduğu, yuxudan oyandığın, nəfəs aldığın, görə bildiyin, yeriyə bildiyin bir nemətdir. Düşünə bilmən, mühakimə gücün və xəyal qurma bacarığın bunlar tam başqa bir nemətdir. Çox insan milyoner olmadığı üçün əsəb keçirir. Niyə bilirsənmi? Hal-hazırda olduğu yerdən ötürü əsəbidir və əsəbliyi davam etdiyi müddətcə əsla milyoner olmayacaq. Çünki başarının bir ölçəsi vardır. Allah minnətdarlığımız istər. Nə qədər çox minnətdarsan, Allah minnətdar olman üçün daha çoxunu verər. Başa düşürəm, kasıb bir insan, çətinində olan bir insan üçün şükür etmək, minnətdarlıq etmək zor ola bilər. Amma həqiqətən kasıb bir insan, çətinində olan bir insan üçün şükür etməyin nələr gətirəcəyini bilsəydi, bəlkə heç durmadan şükür edərdi, minnətdarlıq edərdi. O zaman hər gün, hər an şükür edək, təşəkkür edək və minnətdarlıq edək ki, qazanacağımız yoldan uduzacağımız yola keçməyək.